Hoşçadam xanım, əgər mən pul istəmişəmsə, mən bilirəm ki, Allahın qarşısında düzəm. Mən Allahın qarşısında düzəm. Özdən çox razı danışırsınız. Hə, düz, razıyam. Amma əlbəttə. Qanun çərçivəsində? Hə, qanun çərçivəsində. Sizi elə sakit otuzdurmaq olar yerinizə. Oy. Burada insanlıqdan söhbət gedir bura. Sizi elə yerinizdə otuzdurmaq olar ki, çıxırığı çıxmaq. Necə? Qanunla sizdən elə şaq olmaq olar ki, hər türlü. Hansı qanunla? Elə Azərbaycan qanun verdin, Rusiya qanun verdin. Mən qapşaya heç bura gəlməli deyirəm. Mən sizə söz verirəm ki, uşağa qaytarası deyiləm. Bu da təhlükədədir. Təhlükədədir. Doğrudan? Bəli. Nə təhlükədədir? Siz çox arxayın danışıq edə bilirsiniz. Sağ olun, mən getdim. Oturun, gəlin bura. Almaz xanım, gəlin bura. Salıblar. Mən əzabla əziyyət uşağımı institutdan çıxarıblar. Çünki uşağım oturub uşaq saxlayır. Almaz xanım, keçin əyləşin. Siz mənə görə gəlin. Bax, özünü görmürsünüz. Gələ yeri, gedə yeri. Nəbi gəlib ki, belə deyinə. Keçin mənə görə gəlin. Çıx gedirəm. Mən istəmirəm. Mən bu gəlinizdə otururam. Gedəcəyik, bərabər gedəcəyik. Burada and içirəm ki, o uşağın belə tükünü də belə göstərəsi deyilər. Aydın. Nə istəyirsiniz eləyin? Aydın. Bax, nə istəyirsiniz eləyin? Atam Hacı Bəyin çörəyi mənə haram olsun. Mən o uşağı versəm. Siz bilirsiniz, mən elə bir nəsildənəm ki, olduqca prinsipalni. Olduqca. Mənə də. Mən nə deyirəm o olacaq. Mənə də. Belə şey olar. Buduqlu Hacı Bəyin qızı deyirlər. Biz buduqdan. Qanun çərçivəsində hər şey həll olur. Qanun çərçivəsində. Almaz xanım.